Hər vaxtınız xeyir. Bölgədə sülhdür, müharibə qurtarıb. Bu barədə dəfələrlə bəyan etmişik və konkret olaraq əks tərəfin Ermənistanın da bunu qəbul etməsi bizim üçün çox vacibdir. Ən əsas məqamlardan biri Azərbaycan-Ermənistan arasında sərhədlərin delimitasiya və demarkasiya məsələsi hələ ki havada aslı vəziyyətdə qalıb. Amma verilən son bəyanatlardan sonra belə başa düşmək olar ki, Nikol Paşinyan da deyəsən bu məsələlərdə razılığa gəlir. Söhbət məhz sərhədlərin müəyyənləşməsindən gelir. Düzdür, Nikol Paşinyan bu bəyanatı verəndə təqdim olunan variantda 100% da olmasa 99% sərhədlərin xəritələrə uyğunlaşması barəsində danışır. 1% nə məsələdir? Elə bu ətrafda danışmağa niyyətimiz var. Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri, millət vəkili Qüdrət Həsənquliyev Real intervyudə qonağımızdır. Qüdrət mənim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun, sağ olun. Maraqlıdır, həqiqətən də hər dəfə biz hətta o dövrlərdə belə xəritələrə baxanda konkret o xətti görürdük. Bilirdik ki, Azərbaycan ərazisi bu tərəfdir, Ermənistan buradır. Amma müharibədən sonra niyə görə məhz Ermənistan yenidən sərhədlərin baxılması ilə bağlı məsələlərə israrla təzyiq eləməli yanaşmağa başladı? Sovet dövründə sərhəd bölgəsində yaşayan bizim vətəndaşlarımızın hər biri bilirdi ki, heç xəritəyə də ehtiyac yox idi. Bax, bu təpənin başından tutaşıb bu tərəfi Ermənistandır, bura bizimdir. Çayın bu tərəfi Ermənistandır, bu tərəfi bizimdir. Hansı daşdan sərhəd başlayırdı, hətta yerli cəmaat onu da bilirdi. Yəni, bu sərhədləri müəyyənləşdirmək elə də çətin bir məsələ deyil. Heç onun üçün böyük keçmiş Sovet dövrünün xəritələrinə də istinad etməyə ehtiyac yoxdur. Yerli cəmaat çox gözəl bilirdi ki, sərhəd hardan başlayır. Paşinyan və Ermənistan tərəfi bunu uzatmaqla, onlar əslində fikirləşirlər ki, bəlkə də dövr dəyişər, şərait dəyişər, onlar yenidən hansısa bir revanşist addımlar atarlar Dağlıq Qarabağda, yenidən bizim torpaqları işğal eləyərlər, yaxud Azərbaycanın qarşısında elə bir şərtlər qoyarlar ki, onların o Qarabağdakı qalmış azsaylı ermənilər üçün hansısa status məsələsinə bağlayarlar sərhədlərin müəyyən olunmasını və s. Yəni, müəyyən ümidlərlə yaşayırlar və buna görə də dediyim kimi çox belə saman söpündən də yapışırlar ki, bəlkə də nə isə gələcəkdə dəyişmək mümkün olsun. Amma həmşək kimi yenə də səhv eləyirlər. Əslində, onlar çox qısa bir müddətdə marağında olmalıdırlar ki, sərhədlər demilitasiya və demarkasiya olunsun və Azərbaycanın ərazi bütövlüyünü və keçmiş Sovet Respublikası dönəmində olduğu sərhədlərini Ermənistan tanımalıdır ki, bundan sonra həm Türkiyənin, həm Azərbaycanla normal iqtisadi münasibətlər qura bilsin və bəlkə bundan sonra Ermənistanda hansısa bir iqtisadi inkişaf baş versin, Ermənistan iqtisadi baxımdan inkişaf eləsin, Ermənistan doğrudan da başqa dövlətlərin əlində bir alət olmaqdan xilas olsun. Ondan sadəcə olaraq zaman-zaman bu ölkədən istifadə ediblər. Hərdən adama elə gəlir ki, bu xalqın özü də sanki artıq buna öyrəşib. Bunlar istəyirlər ki, kimsə bunların başına bir yumruq vursun. Bunları sanki bir cəzalandırsın və bunlar da düşsünlər sonra bütün dünya car çəksinlər ki, bizi döydülər, incitdilər, ona görə də bizə yardım eləyin. Yəni, bu formada kim nəsə yani alıb yaşasınlar. Çox təəssüf ki, yəni artıq başqa cür düşünmək də mümkün deyil ki, yəni, bu xalq, belə deyək də, bütün baş verənlərdən nəticə çıxara bilmir. Bunlar istəyirlər sərhədlər açılsın, Paşinyan da istəyir sərhədlər açılsın, amma sərhədlər demarkasiya olunmamış açılsın, sülh sazişi imzalanmadan açılsın, Ermənistan-Azərbaycanın ərazi bütövlüyünü, sərhədlərini tanımadan kommunikasiya xətləri açılsın. Ona görə də görürsünüz, onlar mütəmadi olaraq deyirlər ki, bu 10 noyabrda, yəni 9 noyabr sazişində əslində kommunikasiyaların qarşılıqlı olaraq açılmasından söhbət gedir, orada digər məsələlərdən söhbət getmir. İstəyirlər bunu yubatsınlar, amma Azərbaycan Respublikasının prezidenti də sonuncu çıxışında bəyan elədi ki, Azərbaycanın ilk növbədə dövlət sərhədləri tanınmalıdır. Bundan sonra kommunikasiyaların açılmasından söhbət gedə bilər. Yəni, sərhədlər demilitasiya olunmalıdır, sərhədlər demarkasiya olunmalıdır. Yalnız bundan sonra biz sərhədləri aça bilərik. Yoxsa bunlar nə istəyirlər? İstəyirlər yenə də bu vəziyyətdə bu münaqişəni yenə də dondurub saxlasınlar və bundan sonra sərhədlər açılsın, bunlar Türkiyə ilə də əlaqələr qursunlar, belə deyək, ticari əlaqələr, hətta inkişaf eləsinlər, bunlar üçün Rusiyadan, İrandan dəmir yolu vasitəsilə yüklər daşınsın,
bunlar inkişaf eləsinlər, güclənsinlər, hətta bunlara silah da daşınsın. Və, amma bunlar bu işi görməsinlər, amma Azərbaycan tərəfi qalib tərəfdir və çox qətiyyətlə bu məsələ qoyulub ki, yalnız o zaman söhbət o dəmir yol xəttinin, o Zəngəzir dəhlizinin açılmasından söhbət gedə bilər, başqa kommunikasiyaların, başqa dəmir yol xətlərinin Azərbaycanla Ermənistan arasında açılmasından söhbət gedə bilər ki, ilk növbədə Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımalıdır. Rusiya Prezidenti Vladimir Putinin istinad etdiyi xəritələr Rusiya Müdafiə Nazirliyi Baş Qərargah rəisində var. Bəlli məsələdir ki, Sovet dövründə həmin xəritələrin surəti bizdə də, Ermənistanda da var idi. Deməli, hər birimiz eyni məlumata malikik. Amma digər tərəfdən Nikol Paşinyan deyir ki, bəs administrativ ərazi, Ermənistanın administrativ ərazi bölgüsü barəsində qanuna istinadən, deməli, bu qanun Ermənistan müstəqilliyini əldə eləyəndən sonra olub da, 100% yox, 99% xəritələr uyğundur reallığa. Maraqlıdır, bu 1% onlarda hansı məqamdır? Ola bilərmi ki, elə bir ərazi olsun ki, məsələn, həmin o 1%-ə istinad edərək, Nikol Paşinyan yenidən, məsələn, həmin o 1%-ə görə məsələləri mümkün qədər ya uzatmağa çalışsın, ya da ki, növbəti iddialarını Azərbaycana qarşı irəli sürsün. Bilirsiniz, bu millət, bir daha söyləyirəm, bunlar normal məntiqlə düşünmürlər. Yəni, öz başına götürüb istənilən bir qanun qəbul edib, demək olar ki, Rusiya Federasiyasında yarısı, Şimalı Qafqaz bizimdir, Rostov-Don da bizimdir. Axı, SDR-ni təşkil edən müttəfiq respublikalar olub və bu respublikaların hər birinin sərhədləri dəqiq müəyyənləşib, Sovet dövründə. Hələ mən söylədim ki, hətta insanlar da bunu bilirdilər. Belə olduğu halda, yəni bu xəritədən kənar hansısa qanun qəbul edib, hansısa əraziləri, Ermənistanın ərazisi elan eləməyin heç bir adı yoxdur. Onlar bizim torpaqları işğal eləmişdilər və işğal altında olan torpaqların bir hissəsini də yəqin ki, həmin qanundan öz əraziləri elan ediblər. Yəqin ki, o 1% deyəndə də onu nəzərdə tutur. Amma onların o qanuna kimdə əhəmiyyət verən, kimdə onu nəzərə alan, məgər hər bir dövlət qanun qəbul eləməklə öz ərazisini böyüdə bilsəydi, onda bütün dövlətlər eyni yolla gedərdilər, hamısı öz ərazilərini genişləndirərdilər. Bu, beynəlxalq hüquqla, dövlətlər arası müqavilələrlə, yəni beynəlxalq müqavilələrlə tənzimlənən bir məsələdir. Vaxtı ilə də biz SSR-in tərkibinə o sərhədlərimiz daxilində girmişik. Düzdür, SSR dövründə Azərbaycan bir müttəfiq respublika kimi, yəni bütün müttəfiq respublikalar özlərinin suveren hüquqlarının bir hissəsini veriblər Kremlə, yəni SSR hökumətinə, ittifak hökumətinə və bu ittifak hökumətinin razılığı ilə də ərazi mübadilələri olub, dəyişiklər olub xəritədə və onlar da qeydə alınıb, neçə kilometr, hardan, nə qədər. Yəni, ona görə də sonuncu bu dəyişiklər nə olubsa, hər iki tərəfin razılığı ilə Sovet dönəmində, o xəritələr əsasında da sərhədlər müəyyənləşəcək. Ermənilərin də buna razılaşmaqdan başqa yolu yoxdur. Hesab edirəm ki, Rusiya da bu məsələdə onlara təzyiq eləyəcək. Ona görə ki, Rusiya sərhədlərin, üzr istəyirəm, yəni kommunikasiyaların açılmasını istəyir. Azərbaycanda kommunikasiyaların açılmasını birbaşa bağlayıb bu demilitasiya məsələsini. Yəni bizim Ermənistan tərəfindən Azərbaycanın ərazisinin tanınması məsələsini. O baxımdan da, əgər yolun açılmağını istəyirlərsə, hörmətli Erdoğan da axırıncı dəfə Füzuli havalimanının açılışında bir daha söylədi ki, Ermənistan konstruktiv mövqə sərgiləməlidir, Azərbaycan dövlətinin ərazi bütövlüyünü tanımalıdır və bundan sonra isə Türkiyə ilə də münasibətlər qaydaya düşə bilər. Və Rusiya tərəfi də, gömrüdə onların böyük hərbi bazası var, həmin bazıya geri gələndə silah-sursat daşımaq istəyəcək, Ermənistanla bütün ticari əlaqələri indi çətindir, amma dəmir yol xətti vasitəsilə çox asanlıqla bunu həyata keçirəcək. İndi Ermənistana özünün forpostu kimi Rusiya baxır. Yəni, Rusiyada da, Rusiya prezidenti də fərqindədir ki, Azərbaycanın haqlı tələbi yerinə yetirilmədən bu bölgədə dayanıqlı sülhə, əməkdaşlığa yer yoxdur. Yəni, bu mümkün deyil sadəcə olaraq. Ona görə də, həm Türkiyə, həm Azərbaycan, bütün region dövlətlərinə bizim müraciət edirik ki, bizim başqa dövlətlərdən tələbimiz nədir? Odur ki, siz vicdanlı olun, beynəlxalq hüquqa hörmət eləyin. Düzdür, indi heç kim öz xoşuna belə deyib, beynəlxalq hüquqa hörmət eləmir. Beynəlxalq münasibətlərdə heç kim doğrudan da sadəcə olaraq vicdanlı davranmır.
biz de biz haqlıyıq deyə oturub gözləsək ki, bu dövlətlər haqlını müdafiə eləməlidirlər və haqlı olduğumuz üçün bizi müdafiə edəcəklər. Bu da alınan məsələ deyil. Ona görə də Azərbaycan tərəfi onlardan tələb edir ki, ilk növbədə. Demirsiniz, biz beynəlxalq hüquqa hörmət edən dövlətlərik. Bizim istədiyimiz odur ki, beynəlxalq hüquqa hörmət edin, bizim ərazilərimizi tanıyın. Qonşu dövlətlərə də deyirik ki, siz də eyni dərəcədə vicdanla davranın. Biz onları öz vicdanları ilə üzə qoyuruq. Tələb edirik onlardan ki, sizin davranışınızı barədə dünya birliyinə, beynəlxalq birliyə məlumat verin. Sizin beynəlxalq hüquqa münasibətiniz necədir? Qonşu dövlətlərə münasibətiniz necədir? Buna görə də Azərbaycan təkidlə tələb edir ki, bu məsələlər öz həllini tapmalıdır və mən əminəm ki, bu məsələlər öz həllini tapacaq. Bax, bu verilişə gəlməmişdən öncə mən şəhidlərimizin anım mərasimindən gəlirəm. Bilirsiniz, biz o torpaqları geri qaytarmaq üçün ən qeyrətli, ən ləyaqətli övladlarımızı qurban vermişik. Onlar düşməni iti qovan kimi bizim torpaqlardan qovublar. Əgər ermənilər Ermənistan istəyirsə ki, bugün Xankəndi və onun ətrafında qalan yaşayış məntəqələrindəki ermənilər də buradan qovulmasın, əvvəla onlara tövsiyə eləməlidir ki, siz Azərbaycanın ərazi bütövlüyünü tanımalısınız, onun vətəndaşlığını qəbul eləməlisiniz. Özü Azərbaycanla normal münasibətlər qurmalıdır. Bu düşmənçiliyi davam etdirmək xətti tutacaqlarsa, mən əminəm ki, o zaman görünür doğrudan da dəmir yumruğun yenidən onların başına endirilməsinə ehtiyac qalacaq. Mən demirəm, əvvəlki miqyasda, yəni 44 günlük savaş miqyasda, amma olacaq. Ona görə də bunlar, bu millət ağlını başına yığmalıdır. Bir siz erməniləri mən həmişə görəndə, bir dəfə bir təbiət filminə baxmışdım. Məndə çox belə dərin iz bıraxmışdı. O filmə baxanda dərhal gözümə ermənilər gəlmişdi. Bu meymunu ovlamaq üçün qəfəsinin içərisində almanı qoyurlar, balaca yer qoyurlar. Meymun əlin oradan soxur qəfəsinin içərisində almanı götürür, sonra çıxada bilmir. Əli bükülü vəziyyətdə çıxada bilmir. Və ofçu gəlir, onu tutur. Görür, ofçu gəlir, özünü dartır, ora vurur, bura vurur, amma almanı bıraxmır. Bax, bu erməniləri mən həmişə o epizod gözümün qabağına gələndə, bax, o meymunla bunları müqayisə edirəm ki, yəni bunların ağlı görünür, elə o meymun ağlı boydadır. Sən görürsən ki, özündən güclü bir dövlətin torpağına əl uzatmışsın. Və bu səni kölə eləyib. Bu səni süverenliyindən məhrum eləyib. Bir dövlət kimi, belə deyib, yeri gələndə ləyaqətindən deyim, tin eləmişsən. Alçalmışsan. Xatırlayırıq, biz o 44 günlük savaşda prezident deyirdi ki, kişi sən ta kimə qalmadı zəng eləməyəsən? Kimin ayağını öpmədi? Kim qaldı ki, onun ayağından öpməyəsən və imdad diləməyəsən, kömək istəməyəsən? Axı, buna ehtiyac yox idi. Axı, sən bu cür alçalmağa ehtiyac yox idi. Əgər sən doğrudan da öz qonşuna normal davransaydın, hörmətlə davransaydın, qonşunun ərazi bütövlüyünə hörmət eləsaydın, axı sənin vaxtında köçülüblər Azərbaycan torpaqlarına. Bu torpaqlar sənin torpaqların deyil. Qarabağ xanlığının tarixini biz hamımız bilirik. Şuşanı sən salmamışsan, Xankəndini sən salmamışsan. Sonradan səni bura gətirib, köçürdüb, yerləşdiriblər. Sən indi həmin torpaqlara iddia edirsən. Ona görə də mən hesab edirəm ki, Ermənistan əhalisi, Ermənistanın siyasi rəhbərliyi özündə güc tapmalıdır. O, böyük Ermənistan xülyasından xilas olmalıdır. Qonşulara qarşı çox belə səmimi davranmalıdır. İndi biz görürük də, Gürcistanda da onlar o Cavaxiyyətiyyə məsələsində tamamilə belə deyək, qeyri-səmimi bir iş aparırlar. Orada separatçılıq altdan-altdan genişlənir. Əslində biz bu savaşla, Qarabağ savaşıyla, Gürcistanın da ərazi bütövlüyünü qoruduq, xilas edədik. Biz Qarabağdan asanlıqla imtina eləsaydık, indi müharibə gedirdi Gürcistanda. Ona görə də bunlar tamamilə dəyişməlidir bu xalq. İndi bizim bəxtimiz belə gətirib ki, bunlar olub qonşu da. Biz barışacaq da bunlarla bir geliş-gəliş də olacaq. Amma Azərbaycan gəncliyi, Azərbaycan xalqı hər zaman bilməlidir ki, bu xalqa heç vaxt güvənmək olmaz. Heç vaxt bu xalqa güvənmək olmaz. Bunlar görünür hələ uzun, bəlkə də əsrlər lazımdır ki, bunda bir mentalitet dəyişikliyi baş versin. Və bunlar başa düşsünlər ki, qonşularla, hörmətlə davranmaq lazımdır və qonşunun malına pis gözlə baxmaq olmaz, əl uzatmaq olmaz və bunun ağır nəticələri ola bilər. Azərbaycan çalışır ki, düz 200 ildir bunu bunlara başa salsın, hələ 200 ildən də artıq bir müddətdə. Amma biz bunları
başa sala bilməmişik. Ümid edirəm ki, heç olmasa bu dəfə başa düşəlim. Tərəflərin mən münasibətlərinə baxıram. Rusiyada Prezident Putin konkret deyir ki, bəli, bu məsələnin həllində Rusiya və tərəflərin olması kifayət edir ki, məsələ həll olunsun. Azərbaycanın bu məsələ ilə, sərhədlərlə bağlı məqamları bəlli məsələdir. Digər tərəfdən, Ermənistanın Təhlükəsizlik Şurasının sədri Armen Qriqoryan hətta bəyanatla çıxış edib ki, biz Türkiyə ilə olan münasibətlərin yaxşılaşmasının tərəfdarıyıq və əlimizdən gələni edirik ki, hətta Türkiyə ilə iqtisadi-ticari əlaqələrimiz qüvvətlənsin. Ermənistan isə sanki bu məsələ ilə razılaşır sərhəd məsələsi ilə və deyir ki, bəli, problem yoxdur, 99% olsa hər halda hər problem yoxdur, amma sanki yenə də bu məsələni uzadır, çəkir, dondurur, hansısa bir sanki suda boğulan bir çöp axtarır ki, tutsun onunla, o həmin o çöpə axtarır, bunlar hansı məqam, nəyi gözləyirlər? Bəlli məsələdir ki, Ermənistan sərhədini tanımaqla Azərbaycan ərazi bütövlüyünü qəbul etməklə, Azərbaycanda yaşayan ermənilərlə də bağlı məqamların həllində öz rolunu oynamış olacaq, yaxşı mənada biz üçün. Pis mənada Ermənistanda yaşayan ermənilər üçün. Amma nəyi uzadılar, nəyi gözləyirlər? Və salamda məsələ bitib artıq. Bilirsiniz, biz söhbətin əvvəlində mən söylədim ki, ümid edirlər nələrsə. Bu ümidi də onlara verən var. Biri elə bizim qonşu dövlət İran, biz gördük, bunu da gördük müharibədən sonraki dövrdə. Qərb ölkələri də eyni ilə bunu onlara müəyyən ümidlər verirlər. Açıq söyləyirəm sizə, keçmiş elə Minsk qrupunun həmsədrləri olsun. Bilirsiniz, bu Sorosu sarancalar, yəni bu sərtcələr hakimiyyətə doluşmuş. Bunlar hələ də ümid edirlər ki, Qərb hansısa formada bunlara kömək edəcək. Rusiyadakı hansısa dairələr bunlara kömək edəcək. İrandakı hansısa qüvvələr bunlara kömək edəcək. Bunlar yenə də deyirəm, yenə də boş xülyalarla yaşayırlar, illüziyalarla yaşayırlar. Ona görə də konkret addımlar atmırlar. Və həmin o xarici güclər də Rusiyanın liderliyi ilə, vasitəçiliyi ilə bu problemin çözülməsini istəmirlər. Bu, Rusiyanın da bölgədən nüfuzunu qaldıracaq. İndiyə qədər ona görə ki, bütün dünya Rusiyanı yalnız gərginlik yaradan, başqa dövlətlərin ərazi bütövlüyünü pozan, təcavüzkar bir dövlət kimi görürdülər. Amma bu ilk hadisə olacaq ki, Rusiya iki dövlət arasında sülhü təmin elədi. Bu, Rusiyanın beynəlxalq nüfuzunu artıracaq, amma Rusiyanın qərbdəki rəqibləri də bunu istəmirlər. Ona görə də altdan-altdan Ermənistana ümid verirlər və Ermənistana deyirlər ki, siz hədlərinə Rusiyada təzik edir ki, axıb barışmaq lazımdır. Siz ona getməyin, uzadın bu prosesi və s. və eləxir. Onlar da bunu eləyirlər, amma bunun acısını yaşayacaqlar. Əgər qısa bir müddətdə Paşinyan fərqində olmasa ki, əvvəlki dövrdə necə bunlara ümid vermişdilər və acını yaşadılar, görün nə qədər həm Ermənistan tərəfdən, həm biz tərəfdən gənc həyatını itirdi. 30 il ərzində Ermənistan nə qazandı? Heç nə qazanmadı. Ona görə də Ermənistan nəticə çıxarmadı. Minnətdaram sizə, Qüdrət mənim. Çox sağ olun. Mən sizə minnətdaram, sağ olun. Tövbə Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri, Millətvəkili Qüdrət Həsən Qüleyev Real İntervivdə qonağımız idi. Bəli, bu neçə gün ərzində Azərbaycan-Ermənistan münasibətləri ilə bağlı hər dəfə söhbət eləyəndə hər dəfə bir xətt mütləqdir. Ermənistan ağlını başına yığmalıdır. Hələ də gözləyirik. Və bəlli məsələdir ki, bu ağıl həmin o başa gəlməsə, hələ bilmək olmaz Ermənistanın axırı necə olacaq. Salamat qalın, əsas odur.